Mərhəmli və rəhimli Allahın adı ilə. And olsun kəfirlərin canını zorla alanlara. And olsun möminlərin canını rahatlıqla alanlara. And olsun göydə üzdükcə üzənlərə. And olsun ötdükcə ötənlərə. And olsun buyruqları yerinə yetirənlərə. O gün lərziyə gələn lərzələnəcək. Onun ardındanca təkrar lərzələnəcək. Həmin gün qəlblər qorxudan titr tir əsəcək. Bu qəlb sahiblərinin gözləri məzlum görkəm alacaq. Onlar deyillər. Yəni biz yenidən bundan qabaqki halımıza döndəriləcəyik. Sümüklərimiz çürüdükdən sonra onlar dedilər. Belə olduğu halda bu zərərli bir qayıdışdır. Osurun üfürülməsi təkcə qorxunc bir səsdir. O vaxt onlar ləngimədən qəbrlərindən yerin səthinə çıxacaqlar. Musa'nın hadisəsi sənə yetişdimi? O zaman Rəbb-i onu müqəddəs Tuva vadisində səsliyib demişdi: "Firavunun yanına yollan. O həddini çox aşmışdır. Çünki günahlardan xilas olmaq istəyirsənsəmi? Səni Rəbbinə doğru yönəldimmi ki, ondan qorxub çəkinəsən?" Musa ən böyük möcüzəni Firona göstərdi. O isə haqqı yalan sayıb asi oldu. Sonra da üz döndərib fəsad törətməyə girişdi. O cemaətini toplayıb onlara hündür səslə müraciət edərək dedi: "Sizin ən uca Rəbbiniz mənəm." Belə olduqda Allah da onu dünya və axirət əzabı ilə yaxaladı. Həqiqətən bunda Allahdan qorxanlardan ötürü işarə var. Sizin yaradılışınız çətindi yoxsa göyün Allah onu qurdu, onun qübbəsini yüksəltdi və düzəldib kamilləşdirdi. Gecəsini qaranlıq edib, səhərini də nurlandırdı. Sonra yeri döşəyib onda su və otlaq yaratdı. Dağları da yerə bərkitdi. Bunlar sizin və malqaranızın faydalanmasından ötürdü. Ən böyük fəlakətin gəldiyi zaman o gün insan törətdiklərini xatırlayacaqdır. Cəhənnəm isə Hər görmə qabiliyyəti olan adamlara göstəriləcəkdir. Kim həddi aşmışsa, dünya həyatını axirətdən üstün bilmişsə, həqiqətən cəhənnəm onun sığınacağı olacaqdır. Ancaq kim Rəbbinin huzuruna gələcəyindən qorxmuş və nəfsinə etirası yasaq etmişsə, həqiqətən cənnət onun məskəni olacaq. Səndən o saat barəsində o nə vaxt copacaq deyə soruşurlar. Axı sən onu haradan biləsən? Onu kamil bilmək sənin Rəbbinə aiddir. Sən yalnız ondan qorxanı xəbərdar edənsən. Onlar qiyaməti gördükləri an dünyada yalnız bir axşam çağı Və yahud bir gündüz qədər yaşadıqlarını guman edəcəklər.